Burada zəhmət çəkənlər bu kişiləri cismi fəqət görsənir. Əzdəzə ruhi, rəvani heç zadı yoxdur. O cür deyir ki, bunlar bir qolum ərib, baxaq, ağaç deyək. Yox, mucudu zindədirlər. Allahın yanında, Allah ilə də bunlar hər bərgi də bəşdiqsə özləri, sözləri var, söz deyirlər. İnsan niyə bu hərəkətə yetişibdir, özünə bu cürət verir, hətmən Allahın da tərəfindən tənbih olacaqdır. Dədə babamız burada, keyf gəlməmiz burada, işimiz burada, gücümüz burada. Buraları ki görürsünüz, indi qələğəm olubdur. Torpaq torpağına, vəcəbbi vəcəyinə burada qışlaqlıların hamısı. Bu böyük kişi, Rıza Rəhimli, Həsən Rəhimli, bunlar da dənə bədənəri, uşaqları gecə gündüz zəhmət çəkiblər. Niyə bu cür olubdur, mən bilmirəm. Niyə bu dəstur verənlər bu cür dəstur veriblər, bilmirəm. Bu bir dənə fəzai ki, burada yaranıbdır, neçə illərdir, neqindir. Bu bir insaflar eləyidirlər, istəyirlər, hətta bura təsərrüf eləyələr ki, təsərrüf olubdur, təcavüz olubdur, bura dədə-babadan bunlarındır. Eləyə bilərlər bu ağaçları, bu fəzanı gələlər, fəzayı umumi, mərdumi eləyələr. Deyələr, ehsan olsun və özlərinin də rizayəti var idi. İllər zəhmət çəkilib, bundan yaranıb, bir dənə ləhzəyi, kutafiçli təsmim ilə hamının bir qolu mərif zəhməti gedib etsə. Bu bağ, ərz elədim qidmətinə gedəsən, şayət 150 il bundan qabağın yerlər əkinidir. Təqribən 40 ildir, 30 ildir, neçə ildir dəqiqən bilmirəm, vəli 31 il bir bağladır. Allah lütf elədi burada bir dənə kətlərimizə ki, su verilə, 4 dənə, 5 dənə kəndə su verilə, mənabəyə ab gətdi, bura bir dənə mənbə qoydu. Onun töküldüsündən, qətrə-qətrəsindən, ki, hədərə getməyə, bizim qardaşlarımız karafərin elədilər. Yəqinən, yəni, gecə-günüz qətrə-qətrə suyu cəm elədilər. Bu əzəməti yaratdılar. Bu əzəməti ki, görürsünüz, bir gecə ilə, bir günüz ilə olmayıbdır. Bu ağaçların kötükləri, bunları ki, görürsünüz, üstündə gecə günüz işlənibdir. Eləyə bilənməyib qarəcə tuta. Özü bu işləri görüb, təkinə görüb, uşaqları görüb, uşaqlarınla gətirib görübdir. İnsaf dəyidir bu cür eləyələr. Nəzir bu millətə rəhm eləyəcək bu insan. Bir azar quşa yuvasını dağıda, gəlib bu evi də dağıda bilər. 70 ildir cavanlığını qoymuşam, səlamətliyimi qoymuşam, sərməyəmi qoymuşam. Bunlar gəldi, nabud elərlər. Gözlər üstündə nabud elədilər.
Bunu da yatağından çıktı.